Salam əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Bu günləri mən sizə yeni, gözəl, təmizdən çıxmış yeni bir mənzilimizi təqdim edəcəm. Mənzilimiz haqqında ilkin olaraq yerləşməsə haqqında məlumat verim. Mənzilimiz yerləşir Yasamal rayonu, Şərfzadə prospektində yerləşən yeni yaşayış kompleksində yerləşir. Mənzilimiz bir otağlı, 55 kvadrat sahəyə malikdir. Bir otaqdan iki otağa düzəlmədi. Əziz izləyicilər, mənzilimizin təmir olunub, ideal şəkildə təmirdən sonra mənzilimizdə yaşayış olmayaq. İndi isə ətraflı başlar təqdimatda. Gördüyünüz bu hissə mənzilimizin dəhliz hol hissəsidir. Mətbəximiz dəhlizdə yerləşdirilib. Gördüyünüz kimi mətbəx mebeli quraşdırılıb. Mətbəx pevimiz quraşdırılıb, aspirator quraşdırılıb qaz peci quraşdırılıb. Gördüyünüz bu hissə bizim e, paltar yuyulma maşının yeridir. Bura isə soyuducunun yeridir. Gördüyünüz kimi hər şey əvvəlcədən düşünülüb, yığılıb. Gördüyünüz kimi giriş tərəfində garderob e, şkafımız yerləşdirilib. Yumşaq mebelli belə bir garderob yer mebelimiz quraşdırılıb. Bura bizim sanitar qovşağımızdır, qonaq otağımızdır və yataq otağımızdır. İndi isə ətraflı sizə təqdim edim sanitar qovşağımızı. Gördüyünüz kimi belə geniş sahəyə malik belə bir sanitar qovşağımız var. Su şilka, ptyun aksesuarları ilə təchiz olunub, duş kabin. Gördüyünüz mərmər istifoldan ibarətdir, granit mərmərlə döşəmə. Həmçinin e, mənzilimizin hol hissəsi, mətbəx hissəsi də isti poldan ibarətdir. Giriş qapımız qoyulub, ideal şəkildə sizə təqdim edirəm. İndi isə digər otaqları sizə göstərəm. Bura bizim e, gördüyünüz kimi geniş belə bir zalımız var. pərdələr quraşdırılıb. Qonaq otağımızın döşəməsi 1-ci növ parketdən döşənilib. Mənzilimiz əzizlər, 19 mərtəbəli binanın 17-ci mərtəbəsində yerləşir. Məzilin təmir vaxtı açıq aboylar üstünlüyü verilib. Açıq aboylardan istifadə edilik. Əziz izləyicilər, mənzilimizin istilik sistemi kombidir kond apparatı quraşdırılıb, radiatorlar quraşdırılıb. Mənzilimizin qabağa açıq görünütü var. Yəni heç bir maneə yoxdur, görüntüsü var. İndi isə digər yataq otağını sizə təqdim edim. Mənzil ideal təmir olunub, təmirdən sonra mənzildə yaşayış olunur. Qırı bizim e, yataq otağımızdır. Yataq otağı da yetərincə sahəyə malikdir. Həmçinin döşəmə polut parketlə döşərilib. İdeal şəkildə. Əziz izləyicilər, e, mənzilimizin sahəsi 55 kvadrat sahə, sahəsi var. Bir otaqdan iki otağa üzəlmədir. Mənzilin sənədi çıxarılıb. Mənzildə qaz, su, işıq təminatı daimidir. Əziz izləyicilər, yataq otağımızdan eyvanımıza çıxışımız var. Gördüyünüz kimi, mənzilin qabarı açıq. Belə bir dəhliz var. Komp da aparatı quraşdırılıb. Əziz izləyicilər, mənzilin qiyməti şəhər bölməsində qeyd olunacaqdır. Videomuzu izlədiyiniz üçün təşəkkürlər. Yeni videolarda görüşənədək.